Çində növbəti həftə donuz ilini qeyd etmək məqsədi ilə donuz yarışı keçiriləcək. Lakin yeni ilə birlikdə Çindəki donuz fermerləri geriləməklə üzləşiblər. Çünki Amerikanın soy paxlalarına tətbiq etdiyi tariflər donuz yeminin qiymətini artırıb və bir çox fermeri daha çox maddi zərər görməmək üçün donuzlarını kəsməyə vadar edib. Bu, hər iki tərəfdən olan vasitəçilərin Vaşinqtonda danışıqlar zamanı müzakirə etdiyi ABŞ ilə Çin arasında gedən ticarət müharibəsinin təsirlərindən biridir. Prezident Donald Trump Nikbin olduğunu söyləyir. Əgər də olsa, bu ən böyük ticarət razılığı olacaq. Trump Vaşinqtonun Pekinin Çin bazarına çıxışını məhdudlaşdırdığına və ABŞ şirkətlərini texnologiyanı Çin şirkətlərinə transfer etməyə vadar etdiyini dair şikayətlərini müzakirə etmək üçün Çinin vitse-baş naziri Liu He ilə görüşüb. ABŞ prokuroru bazar ertəsi Çinin telekom nəhəngi Huawei Technology şirkətinin baş maliyyə direktorunu İrana qarşı sanksiyaları pozmaqda və Amerikanın T-Mobile şirkətindən ticarət sirlərini oğurlamaqda təqsirləndirib. Huawei mühəndisləri öz robotlarını inkişaf etmək məqsədi ilə T-Mobile ilə məxfilik razılığını pozub. Onlar robotun gizli şəkillərini çəkib, onun ölçülərini alıb və hətta bir parçasını oğurlayıb. Pekin ABŞ-ı Çin şirkətlərinə qarşı əsassız təqiblərə son qoymağa çağırıb. Ağ Ev isə təkid edir ki, bu məsələnin danışıqlarla əlaqəsi yoxdur. Bunlar tamamilə ayrı proseslərdir. Ticarət məsələsi ilə bağlı danışıqlar davam edəcək. Trump Çin prezidenti Xi Jinpinglə son dəfə dekabr ayında Argentinada Böyük 20-liyin iclasında görüşüb. O, yaxın gələcəkdə dostum adlandırdığı işi ilə bir başqa görüşün keçiriləcəyini dair tweet atıb. Pekin razılıq əldə olunacaq. Razılıq olsa, mənimlə prezident Xi arasında olacaq. Amerikan Universitetinin prezidentlər üzrə eksperti David Barker deyir ki, Trump razılıqlar əldə etmək üçün şəxsi münasibətlərə arxalanır. O, bunun mümkün təhlükələri barədə xəbərdarlıq edir. Çin ilə danışıq aparmaq daşınmaz əmlakın qiyməti ilə bağlı bazarlıq etməkdən fərqlidir. Yəni, bu o deməkdir ki, dərsin yaxşı hazırlaşmasan, xüsusilə də fərqli mədəniyyətlərin cəlb olunduğu bir məsələdə hər şey çökə bilər. Əgər martın 1-nə dək razılıq əldə olunsa, ABŞ təxminən 200 milyard dollar dəyərində Çin mallarına tarifləri 10%-dən 25%-ə dək artıracağını bildirib. Prezident həmçinin əlavə 267 milyard dollar dəyərində Çin məhsullarına tarif tətbiq etməklə də hədələyib.